Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar, diqqət mərkəzinə baxırsınız. Siz hamınız Ər Ukraynanın ərazi bütövlüyünü qeyd edirsiniz. Bəs Azərbaycanın ərazi bütövlüyü məgər Azərbaycanın ərazi bütövlüyü Ukraynanın ərazi bütövlüyündən daha az əhəmiyyətlidir? Azərbaycan prezidentinin dünən Mikhail Khamsın rəhbərlik etdiyi nümayəndə heyətini qəbul edərkən söylədiyi bu fikir əslində Avropa institutlarının eyni mənşəyi olan məsələlərə fərqli yanaşmasını bir daha ortalığa qoydu. Azərbaycan prezidentinin digər maraqlı və önəmli fikirləri və gündəmə dair digər maraqlı məsələlərlə siyasi şərqi Elçin Mirzəbəyli ilə müzakirələr aparacağıq. ECM-ə xoş gəlmidiyiz sizi. Xoş gördük. Yəni mənim istəyirsiz elə bu giriş nitqindən Bəli. həm Almaniyanın, həm də digər bütövlüklə Avropa institutlarının ə, hansı qərəzli mövqedən çıxış etdiyinlərinin birbaşa onlara söylənilməsindən sonra Onların mövqeyində hər hansı bir dəyişiklik olacaqmı? Prinsipet barədə biz hələ Azərbaycan torpaqlarının işğal altında olduğu zaman kəsində deyini davranışların şahidi olmuşdur. Baxmayaraq ki, həmin dövrdə Ukraynanın, Moldovanın, Gürcüstanın ərazi bütövlüyü ilə bağlı bir mənalı və açıq şəkildə mülahizələr irəli sürülür və qəbul olunan qərarlarda xüsusi olaraq qeyd olunurdu, amma Azərbaycana gələndə isə ümumi şəkildə, ad çəkilmədən ərazi bütövlüyü aspekti e deməli önə çəkirdi. Bu aspektdən əslində dərbi mövqeyi bizim üçün ə, təsadüfi deyil və qeyri-adiçə baş vermir. Prinsipetə görə bu gün səsləndirilən fikirlər və cənab prezident tərəfindən ə, Avropaya ünvanlanmış ə, konkret ifadələr nəticə etibarilə mövcud reallığı əks etdirir və bu sual sifahat qədər açıq, bir mənalı sualdır. Fərq nədən ibarətdir? Əgər bu gün dünyada söhbət ərazi bütövlüyünün qorunmasından, sərhədlərin e deməli təhlükəsizliyindən və digər bu kimi aspektlərdən sürey nüqulardan gedirsə, Azərbaycan beynəlxalq hüququn subyekti kimi digər ölkələrdən, o cümlədən Ukraynanın fərqi nədən ibarətdir? Başqa bir aspektə gəlir, Ukraynanın ərazi bütövlüyünün müdafiəsi üçün dövlət başçısında qeyd etdiyi kimi ona yardım göstərilirsə, Azərbaycanın öz ərazilərini azad edilməsi istiqamətində atdığı addımlara qarşı isə biz əks istiqamətə yardımların, yəni işğalçıya yardımların edilməsinin şahid bordoq. Bu ikili standartlar e, termin olaraq amma e, adi el dilində desəy riyaçarlığın və ikiyüzlülüyün bir nümunəsidir. Məhz bu yanaşma tərzi də beynəlxalq təşkilatların və ayrı-ayrı -ayr qərb ölkələrinin Azərbaycan da tamamilə gözdən düşməsinə zəmin yaradıb. Bir də Elçin müəllim, Almaniya kanslərinin ümumilikdə qərərsizlik nümayiş etdirdiyi vurğulandı, lakin Almaniyalı parlamentarının Aşbadakı iclasında elə Azərbaycana qarşı qətnamənin əsas təşəbbüskarı olduğu vurğulandı. Burada bir maraqlı tez ortalığa çıxır. Almaniyada elə həmin hakim partiyanın nümayəndəsi Dövlət siyasətinin əleyhinə mi gedir yoxsa başqa məqamlar var? Hə düşüyürəm ki, xeyr, bu razılaşdırılmış bir oyundur və bu təkcə Almaniyanın timsalında deyil, eyni zamanda digər ölkələrində, Qərb ölkələrində nənəvi siyasətində nəzərə çarpan aspekti, elə qədim Roma dövründən başlayaraq kökə və zopa siyasəti, Qərb və Xristian dövlətləri üçün mahiyyət etibarilə əsas siyasi aspekt olub və həm daxili siyasətdə, həm də xarici siyasətdə ondan istifadə ediblər. İndi iki aspektdə də, tutaq ki, Fransa parlamenti əvvəllər daha Azərbaycan əleyhinə sərt qərarlar qəbul edəndə biz əks istiqamətdə, deməli, Fransanın administrasiyasının ə, daha fərqli bir mövqe, demə, sərgilədiyin, daha nisbətən pozitiv bir mövqe sərgilədiyin şahid olurduq. Evet. Daha sonra 9-7-ci düzəliş Azərbaycana qarşı tətbiq olunurdu, baxmayaraq ki, müxtəlif hakimiyyətlər dəyişəndə respublika çoxluğu və yaxud demokratik demokratların çoxluğu. Bu düzəliş aradan qaldıra bilərdilər, amma qaldırmırdılar. Yenə də ümid mərkəzi hakimiyyətdə qalardı. Əm. Əslində bunlar təziq vasitələrinin bir nümunəsidir və bundan da Azərbaycanla qarşıda istifadə etməyə çalışsılar. Bir dəyəşə mənim dünənki həmçinin fikirlər arasında cənab prezident həm Macronun, həm Borelin destruktiv mövqeyini vurğuladı ki, küsilə Borel ə, elə Avropada belə fikir formalaşdırmağa çalışır ki, ki Azərbaycan Ermənistana hücum etməyə hazırlaşıb. Ümumiyyətlə Məyan intervalla bu fikirlər niyə Avropa külvarlarında fırlanır? Məqsəd yönlü şəkildə bu irəli sürülən fikirdir ki, iki bərabər paralel tezis haqqında söhbət gedilir. Əbir tərəfdən Azərbaycan müharibəyə hazırlaşır, tezisi təbliğ olunur, digər istiqamətdə isə Ermənistanın müdafiəyə ehtiyacı var fikri irəli sürülür. Nəbətən bunlar şübhəsi ilə əlaqəli şəkildə məqsəd yönlü şəkildə irəli sürülən mülahizələrdir, çünki indiki şəraitdə Qərb Ermənistana canatır yəni doğrusu Ermənistanı silahlandırmaq, bölgədə yeni münaqişə vəziyyəti e, yaratmaqla, regionda Rusiyanın təsir imkanlarını azaltmaq, sıxışdırıb oradan çıxartmaq və onun yerində e, oturaraq Mərkəzi Asiyanın zəngin resurslarına çıxış əldə etməkdən ibarətdir. Hı. Cənubi Qafqaz strateji olaraq çox önəmli bir e, ərazidir. E, həm e, coğrafi baxımdan mühüm əhiyyətə malikdir, həm kommunikasiyaların keçdiyi bir ərazidir. Xüsusilə də indiki dövrdə çox mühüm əhiyyətli strateji əhəmiyyət kəsb edir. Yəni Azərbaycan müharibəyə hazırlaşır iddialarının altında Ermənistanın e, deməli müdafiə ehtiyacı var kontekstindən çıxış edərək Ermənistanın silahlandırılması prosesi gedir. Bəlli olduğu kimi Avropa Türf Fondu adlandırdılar. Əslində isə müharibə fondu ə, adlanan bir təhsizatın çərçivəsində bu prosesi Fransa kimi ölkələr tək öz üzərindən deyil, eyni zamanda Avropa İttifaqının mərkəzi təhsizatları üzərindən həyata keçirmək Avropa İttifaqı üzvlərinin həmin o fonda ayırdıqların vəsaitləri Ermənistana yönləndirmək istəyirlər ki, özlərinin geosiyasi e, maraqlarını indiki şəraitdə həyata keçirməyə bacarsınlar. Bir də cənab prezidentin açıqlamalarında daha bir maraqlı, maraqlı məqam isə Ə, Amerika Birləşmiş Ştatları, Rusiya və Fransa ilə bağlı idi ki, hansı ki, cənab prezident vurğuladı ki, hər üçü müharibə dövründə Azərbaycanı dayandırmağa çalışırdı. Müharibədən sonrakı dövrdə Rusiyanın müəyyən qədər mövqeyinin dəyişdiyi, Fransa və Amerika Birləşmiş Ştatlarınınsa həmin mövqeydə qaldığı vurğulandı. Bu məqam haqqında nə söyləyə bilərəm? Əslində ə, tamamilə real bir situasiyanı əhatə edən bir ə, ə, vəziyyətdir. Müəyyət etibarı ilə 30 ilə yaxın bir zaman kəsində hər üç dövlət tərəfin Minsk qrupunun həmsədirlik kimi prosesdə vasitəçilik missiyasını həyata yetirir, ə, keçirirdilər və qeyd edelim ki, müəyyət etin fəaliyyətli olan sədri tərəfindən ilkin olaraq onlara verilmiş mandatda qeyd olunmuşdu müzakirənin həlli ilə bağlı hansı addımlar atılsın və hansı prinsiplər həyata getir işdə hər hansı zamanda ortalıqda olan BMT qətnamələri var idi və onların icrası istiqamətində də vasitəçilər bu və ya digər şəkildə öz mövqelərini sərgiləməli idilər. Yəni vasitəçi anlaşışı adətən Minsk qrupu artıq mövcud olmayan Minsk qrupu çərçivəsində e, o anlaşma gəlmirdi ki, sən iki tərəfi bir e, araya gətirib kənardan durub baxırsan. O anlaşma gəlirdi ki, əgər Ermənistan işğalə son qoymursa, artıq bu proses yenidən BMT Təhlükəsiz Şurasının çərçivəsinə qaldırılmalı idi. Yəni o mandatda dolunan əsas müddialardan biri də bununla ibarətdir. Amma onlar məqsəd yönlü şəkildə prosesi tamamilə dondurmağa çalışdılar. Çünki mövcud vəziyyət hər üç ölkəyə sərf edirdi. Eee reallıq dəyişənə qədər bir qütbə hesab edirik ki, reallıq dəyişənə qədər e, geosiyasi reallıqlar Rusiyanın mövqeyini zəiflədə bilər və onlar bu prosesdə yer ala bilərlər. Rusiyası hesab edirdi ki, eş istiqamətdə baş verən proseslər də onun Cənubi Qafqazdakı mövqeləri daha da genişlənəcək. Amma proses irəli getdikcə xüsusilə 2018-ci il gündən sonra yaranan mənzərə nəticəsində bəlli oldu ki, Qərbin məqsədlərinə əksinə Ermənistan vasitəsilə və bu münaqişəni qoruyub saxlayaraq, dondurub saxlayaraq Ermənistan vasitəsilə bölgəyə nüfuz etməkdən və Rusiyanı bölgədən çıxartmaqdan ibarətdir. Məhz bundan sonra Rusiyanın öz maraqlarına uyğun şəkildə müəyyən davranışların fərqli bir şəkildə ortaya çıxdığını şahid olduq. Bəs müharibədən sonrakı dövrdə eşin mənim sizə Rusiyan müəyyən mənada bu yeni reallıqları anlaması. Amerika Birləşmiş Ştatları və Fransa isə Fransanın isə israrla keçmiş mövqeydə qalmasının əsas səbəbi nədir? Əsas səbəb bundan ibarət idi ki, onlar Azərbaycan və Ermənistan arasındakı problemin həllini arzulamırdılar. Hı -hı. Çünki bu problem onlara bölgəyə istənilən an müdaxilə etmək üçün, təsir etmək üçün imkan yaradırdı. Yəni Azərbaycan torpaqları işğal olunub, bir tərəfdən işğal faktoru vasitəsilə Azərbaycana təsir göstərmək e, imkanları var. Ermənistan isə işğalçıdır. Digər tərəfdən işğalçılıq faktoru üzərindən Ermənistana təsir göstərmə imkanları var və belə bir rıçaqların təzyiq imkanlarının əldən verilməsi onların baxış açısından şübhəsiz ki, mənəfəətlərinə uyğun deyil. Məs bu aspektdən də beynəlxalq hüququn prinsipləri və bütün mexanizmlər bir kənara qoyulmuşdu və digər oxşar radikal hadisələr zamanı sərgilənən mövqe ən azı Ermənistana qarşı diplomatik sanksiyaların tətbiq olunması vasitə istiqamətində belə biz hər hansı bir addımların şahidi olmuruq. Bildirmə qamda var ki, əziz məəllim, hazırda Avropa parlamentində DESAN yenidən köhnə skriptə çalınır. Nə mənasındadır? Çünki elə Azərbaycanın qarşı 70 və 71 saylı qətnamələrin, elə eyni tezislərin Azərbaycanın güya dırnaq arası Qarabağ hücum etməsi vurğulanır. Sanki o cəfpədə dəyişiklik olmayacaq kimi görsənir. Bu baxımdan Azərbaycanın növbəti addımları nə olacaq Avropa Şurası Parlament Assambleyası qarşısında? Yəni söhbət Avropa Şurası Parlamentinin, Avropa Şurası Parlament Assambleyasından gedirsə, indiki şəraitdə Avropa Şurası Parlament Assambleyası sə bizim üçün hər hansı bir formada də əhəmiyyət kəsb etmir. Nə üçün? Bəlli olduğu kimi Azərbaycanla Ermənistan qısa bir zaman kəsində fərq olaraq təxminən 5-7 gün məsafə ilə Avropa Şurasına qəbul olunmuşdular və həmin anda Ermənistan qabulün əsas səbəblərindən biri və Azərbaycanın da bununla müsbət yanaşması, loyal yanaşması səbəblərindən biri də ondan ibarət idi ki, danışıqlar prosesinə Avropa Şurası töhfə verəcək. Evet. Parlament Assambleyası da bu istiqamətdə öz fəaliyyətini ortaya qoyacaq. Amma biz bu zaman kəsində Ermənistanın ısrarçı mövqeyinə, yəni işğalçı e isə e, deməli maraqların davam etdirməsinə baxmayaraq Avropa Şurası tərəfindən hər hansı bir prinsiplə addımın atılmasının şahidi olmadıq. Hətta Azərbaycanın tamamilə obyektiv və ədalətli mövqeyi ilə bağlı irəli sürülən qətnamələ, qətnamələrin belə Avropa Şurası Parlament Assambleyasında necə qlıncla qarşılaşdığının və necə təzyiqlərə məruz qaldığının şahid olduq. Bu sırada bilavasitə ekoloji faktorlarla olan Sərhənc suanbarı ilə bağlı qaldırılan məsələlərini xatırlamaq yetərli idi. Bu müddət ərzində Avropa Şurası üzərinə götürdüyü öhdəliklərə ənası bir formada təvəffə verə bilmədi. Baxmayaraq ki, Avropa Şurasının nizamnaməsində fundamental, yəni kütləvi şəkildə insan hüquq azadlıqlarının pozulması faktoru xüsusi olaraq qabardılırdı. 1 milyondan artıq Azərbaycan vətandaşının hüquqlarını pozan Ermənistana qarşı bu kontekstdən, yəni heç bir tədbir həyata keçirilmədi. Belə olduğu təqdirdə Azərbaycan Avropa Şurasından səy tələb edir nəticə etdiyi 30 illə yaxın zaman kəsiyində işqalın aradan qaldırılmasına heç bir dəstək verməyib çünki üzvlüyümüzün əs əsas səbəblərindən biri ondan ibarət idi belə olduğu təqdirdə Avropa Şurasının bizim üçün cazibədarlığı nədən ibarət? Sadəcə əməkdaşlıq platforması kimi, diskussiya kimi. Dünyada yüzlərlə ilə oxşar platformalar var və Azərbaycan da Avropa ittifaqının üzv olan və olmayan Avropa dövlətləri ilə kifayət qədər iki tərəfli münasibətləri normaldır. Dialoq platformalarını digər təhsillatlar çərçivəsində də həyata keçirmək mümkündür. Üzrüm, bəzi mülahizələr də irəli sürülür ki, Avropa parlamentində anti-Azərbaycan qətnamələrin səbəpkarları həmin müəyyən mənada Erməni lobbisi tərəfindən maliyyəşmiş millət vəkilləridir. Həmin parlamentdəki vəkillərdir. François Savie Bellamy, Nicolae B adlı, deməli həmin vəkillər, hansı ki, daima Azərbaycana qarşı çıxış edir və həmin Karapetyanın adı çəkilir bu məsələdə. Hansı ki məşhur Karapetyandır. Onun brilyant qalmaq qalandadı. Adı səslənirdi Yunanıstanda doğuldu, sonra asalalı maliyyəçdi, Livanda yaşadı və ardınca Belçikada daha çox ermənlərin radikal qanadına uyğun fəaliyyət göstərməyə başladı. Karapetyanın adı bütün qalmıq qallı hadisələrdə hallanır və xüsusilə də qondarma soyudur və Azərbaycan ərazilərinin vaxtilə işğalı prosesində onun həm separatçı rejimin maliyyə dəstəyi verməsi, həm də Ermənistanın müharibə canisi olan keçmiş rəhbərləri ilə sıx əlaqədə olduğu barədə kifayət qədər ciddi məlumatlar var və qeyd etdim ki, Karavetyan və e, onun ətrafı e, e, Avropa e, məkanında e, bir şəbəkə qurublar və bu şəbəkənin əsas missiyası Avropa parlamentarllərini ayrı-ayrı ölkələri təmsil edən şəxsləri əla almaqdan ibarətdir. Müxtəlif bayramlar zamanı göndərilən hədiyyələr və yaxud birbaşa verilən hədiyyələr, onların xəstə layihələrinin maliyyələşdirilməsi əsas bu prosesdə yer nasibətlərdən biridir. Bir məqamı da diqqətinizə çatdır. Əslində bu gün təkcə Rusiyaya sanksiya tətbiq edəyəndə yox, bu kontekstdən Rusiyayla əməkdaşlıq edən ölkələrə sanksiya ilə hədəliyən Avropa İttifaqı əslində Karapeçayanı özündə də bu münasibətdə davranış sərgiləməlidir. Çünki Ermənistanın təkrar eksportu, yəni ixracı son dövrlərdə almazla bağlı kifayət qədər artıb və Ermənistanda bu qədər almazı ala biləcək şəxs yoxdur. Hı -hı. Yəni Ermənistana daxil olan bu almaz ə, Rusiyadan alınan Maraq Ermənistan vaxtı ilə dəstəylə təkrar e, ixracla elə Karapetyanın özünə və onun ətrafına göndərilir ki, daha sonra da Avropa parlamenti aiddilərinin ələ alınması prosesində istifadə olunsun. Bir də başqa məqam var, elçimən. Biz Avropa parlamenti haqqında danışdıq. Bir müddət Almaniyanın özü də sanki özünü Fransa kimi aparmağa başlamışdı. Lakin bir ara Azərbaycan qarşı sərt bəyanatlar var idi. Lakin müəyyən məqamdan sonra elə Elizabet Wilhelm Mayer-in İrəvan səfərini xatırladaq. Elə son dövrlərdə kifayət qədər Scholz-un simasında praqmatik olmasını nəzərə alaraq Almaniya yenidən neytrallıq statusuna dönürmü? ə bu gün üçün müəyyən işarətlar var. Yəni əslində Almaniya və Fransa həm də Avropa İttifaqı çərçivəsində rəqabət aparan dövlətlərdir. Süre də bu rəqabət Britaniyanın ittifaqı tərk etdikdən sonra daha da gücləndi. Baxmayaraq ki, bəzi məsələlərdə guya ümumi Avropa mövqeyindən çıxış edirlər, amma nəticə etibarilə həm iqtisadi maraqlar baxımından, yəni digər aspektlərdən təbii ki, Almaniyanın və Fransanın fərqli maraqları var. Hı. İndiki şəraitdə Mat Fransa tərəfindən yürütülən siyasət nəticəsində Almaniyanın iqtisadiyyatına çox böyük ziyan dəyib. Bu ötdü həm enerji sektorunda özünü biruza verib, həm də Almaniyanın iqtisadi e, əlaqələrində də Vahid Avropa İttifaqının üzvü kimi e, ona çox ciddi təsir göstərir. Belə olduq təqdirdə artıq e, Fransanın mərkəzdən qaçma meylləri özünü biruza verdiyi kimi eyni yanaşma tərzi ilə Almaniyanın siyasətində nəzərə çarpurur. Və həcm orada bir aspektdə nəzərə almaq lazımdır ki, e, Almaniya indiki şəraitdə e, Cənubi Qafqaza münasibət daha dələ e, 10 e, nisbi də olsa e, loyal mövqeyə sərgiləməklə neytrallığını qoruyub e, saxlamaqdır. Həm Avropa İttifaqı üçün bir açıq pəncərə saxlamaq istəyir. Çünki daha öncədə qeyd etdiyim kimi ənənəvi olaraq Zopa və köçə siyəsətinin prinsiplərinə uyğun olaraq həmçinin tamamilə bütün körpüləri yandırmaq indiki şəraitdə xüsusilə də e, Avropanın enerji təhlükəsizliyinin çox ciddi e, bələdiyyə çağırışlar qarşısında qaldığı bir zaman kəsiyində əlverişli deyil nəzərə almaq lazımdır ki, Avropa İttifaqı Rusiyadan Ukrayna üzərindən aldığı qazı yaxın dövrlərdə tamamilə dayandırmaq istəyir ki, bu da ə, enerji sahəsində ciddi problemlərin ortaya çıxmasına zəmin yaradır. Heçmən Almaniyanı təsadüfən qeyd etmədim, çünki Berlində Azərbaycan və Ermənistan xarici işlər nazirlərinin görüşünün növbəti raundu baş tutub. Belə görünür ki, rəsmi Berlin təşəbbüsü ələ almağa çalışır və bu baxımdan həmin təşəbbüs bizə nəvəd edir. Prinsip etibarilə bizim üçün görüşün hansı platformada həyata keçiriləcəyin heç bir fərqi yoxdur. Ə, Azərbaycan eyni növbədə birbaşa danışıqların tərəfdarıdır və eyni zamanda öz prinsiplərini bütün platformalarda müdafiə etməyə və qorumağı bacarır. İndi ki şahadətli belə indi də sadəcə bizim üçün platformadır. Azərbaycan bu prosesdə iştirak etməklə ə, sadəcə özünün sülhdə maraqlı olduğunu bir daha ortaya qoyur. Belə olduğu kimi sülh təşəbbüsü də məhz 2002-ci ildə Azərbaycan tərəfindən irəli sürülmüşdü. Həmin o beş şərt də Azərbaycan tərəfindən Ermənistana, məğlub ölkəyə təqdim edilmişdi. İndi ki şəraitdə məhz bu platforma üzərindən də biz öz fəaliyyətimizi davam elətdirik. Amma nəticə itibari ilə Ermənistanın davranışları, xüsusilə də həm Azərbaycan yolazıb Ermənistana keçən Azərbaycan hərbçisinə qarşı Hı. münasibətdə sərgilənən həmin o davranış bu proses ətrafında ajitajın yaradılması sübuta yetirici Ermənistan ümumiyyətlə bu prosesdə də maraqlı deyil. Əziz müəmməd dəyərli şərhlərinizə də təşəkkür, təşəkkür edirəm. Edir. Belə Alle Anfang ist schwer. Alman atalar misalı deyir ki, hər şeyin başlanğıcı daha çətin olur. Elə rəsmilə Berlin də görür ki, konstruktiv olma yolunda başlanğıc atdım atmaq istəyir və ümidvarıq ki, Almaniya Parisdən fərqli olaraq Cənubi Qafqaz siyasətində yanlışlıqlara yol verməyəcək. Digər Avropa institutları isə hələlik heç bu yola qədəm qoymıblar. Bizi izlədiyiniz üçün təşəkkür edirik.